ötən gecə Ermənistan Silahlı Qüvvələrinin bölmələri Xocalı rayonunun Şuşa kənd kəndi istiqamətində döyüş mövqelerinin yaradılması məqsədilə mühəndis texniki və tikinti işlərinə başlayıb. Ermənistanın kapitulyasiyası ilə bağlı Moskva sazişinə zid olan bu qanunsuz fəaliyyətin qarşısını almaq üçün Azərbaycan Silahlı Qüvvələrinin bölmələri xəbərdarlıq atəş açıb, bütün zəruri qabaqlayıcı tədbirlər görülüb, o cümlədən Rusiya sülh məramlıları kontingentinin komandanlığı məlumatlandırılıb. Bir saat sonra hadisə yerinə sülh məramlıların şəxsi heyət qrupu gəlib, lakin Rusiya sülh məramlıları Ermənistan Silahlı Qüvvələrinin qanunsuz fəaliyyətini həmçinin aparılan işləri dayandırmaq əvəzinə erməni quldur dəstələrinin təhlükəsizliyini təmin ediblər və gecə saatlarında işin davam etdirilməsinə şərait yaradıblar. Xatırladaq ki, Prezident İlham Əliyev ötən müşavirədə Rusiyanın Ermənistan ordusunun bölmələrini beynəlxalq səviyyədə tanınmış Azərbaycan ərazisindən çıxarmaq öhdəliyini üzərinə götürdüyünü, lakin sonradan üzərinə düşən öhdəliyi pozduğunu bildirmişdi. Görünür, Rusiya sülh məramlı kontingenti nəinki yaranmış problemin həlli üçün səy göstərmir, əksinə öz hərəkətləri ilə yaranmış gərginliyi daha da gücləndirir. Rusiya sülh məramlılarının komandanlığına belə bir sual ünvanlayırıq. Nə baş verir və Rusiya hərbiçilərinin hərəkətləri necə başa düşülməlidir?